Bakıda qadın itkin düşüb. Lentasın əldə etdiyi məlumata görə, Xətai rayonu Zığ yolu küçəsində yaşayan 24 yaşlı Türkəs Azər qızı Işıq Babayeva evdən çıxaraq bir daha geri qayıtmayıb. Bu barədə onun həyat yoldaşı polisə müraciətində bildirib. Faktla bağlı Xətai rayon polis idarəsinin 35-ci polis bölməsində araşdırma aparılır. Xətai rayonunda gənc qız da itkin düşüb. Xətai rayonu Polad Həşimov küçəsində yaşayan 24 yaşlı Rüstəmova Nurayinə Ənvər qızı evdən çıxaraq bir daha geri qayıtmayıb. Bu barədə onun xalası qızı polisə müraciətində bildirib. Xətai rayon polis idarəsinin 35-ci polis bölməsində araşdırma başlanıb.